Salam hər vaxtınız, xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində magistral yolun kənarında yerləşən yaşayışlı həyət evini təqdim edəcəm. Ev 2,5 sotdadır, yerdən 10 daş kürsüdə tikilib. 4 otaq 120 kvadratdan ibarətdir. Həyətinin yarı hissəsi tamit daşla döşənilib. Bəzi hissələrdə isə boş sahə saxlanılıb, gül çiçək və əkin əkmək üçün. Evin sol tərəfindən arxasına keçmək mümkündür. Oradan padvanına da girişi qoyulub. Həyətində gördüyünüz kimi əl krantı var. Ev Məhəmmədli qəsəbəsində 1 nömrəli orta məktəbin və 10 nömrəli uşaq bağçasının yaxınlığında, daha doğrusu yanında yerləşir. Və 217 saylı marşrut xətti evin düz yanından keçir. Birbaşa Koroğlu metrosuna işləyən avtobusdur. Başlayaq evimizin dəhlizindən. Bu evimizin koridorudur. Evin dörd tərəfi də cüddaşla tikilib. Hazır kombili evdir. Kombisinin aparatına qədər, mətbəx mebelinə qədər artıq yığılıb hazırdır. Evin sənədi kupçadır, təyinatı xüsusi mülkiyyətdir. Qiyməti isə 73 min manatdır. Real alıcı olarsa qiymətində indirim mümkündür. Bu da evimizin qonaq otağıdır. Qazı, suyu, işığı, bütün kommunal xətləri var. Polları laklıdır, aboyları vurulub. Dəyərli izləyicilərimiz, evlə bağlı əlavə sualınız olarsa, buyurun, zəng edin, məlumat alın. Evin altının betonu verilib, üstünün kəməri vurulub. Hamamının aksesuarları da hazırdır. Bu da növbəti yataq otağı. Çox təcili satılır. Gördüyünüz kimi hər otaqda geniş pəncərələr var. Hər tərəfdən evə gün işığı dolacaq. Bu da evimizin sanitar qovşağı. Qiyməti sonda bir daha qeyd edirəm. 73 min manat. Real alıcıya qiymətdə indirim olunacaq. Səhifəmizə dəstək olmağı unutmayın. Əlavə məlumat üçün buyurun, zəng edin.